Elkin müəllim, söylənirdi burada Azərbaycanın bax, bu siyasi gedişləri, son hadisələri Aqil müəllim izah elədi ki, bu Paşinyanın Türkiyə səfərindən də bağlı ola bilər. Azərbaycanın yeni qaz strategiyası və Avropada bu artan məsələsi. Mən bayaq qeyd elədim ki, Lavrovun açıqlamasından dərhal Mirzoyan Kalasla bir yerdə mətbuat konferansında münasibət bildirdi və çox da sərt dedi ki, bizim işimizə qarışmayın. Amma Azərbaycan həmişə olduğu kimi balanslaşmış siyasəti saxlayıb, qoruyub. İndi niyə imkan vermirlər ki, bu balanslaşmış siyasət, münasibətlər həm iqtisadi, həm siyasi normal qaydada gedirdi? Kimə mane olur? Kim istəmir ki, belə olsun? Yeni imperiya qurmaq istəyirlər Rusiyada. Yeni iddiaları var. Axı əllərindəkini saxlaya bilmirlər. Biz ümumi rəsmi ritorikadan fərqli olaraq mən hər zaman bunu açıq söyləmişəm ki, Azərbaycanla Rusiyanın arasında, yəni xalqara demirəm, dövlətlər arasında sırf geopolitik səbəblərdən münasibətlər heç vaxt o normal deyirsiniz, ya nə deyirsiniz olmayıb. Və o problemlər heç də Azərbaycandan qaynaqlanmayıb. Yeri gəlmişkən İranla da eyni. Azərbaycanın yalnız elə bir tək yerləşməsinə görə və heç şübhəsiz ki, apardığı siyasətə görə, xarici siyasətdən söhbət gedir, bu problemlər yığılır. Zaman-zaman üstü açılır, hansısa bir irinləyir və yaxud indi söhbət Rusiyadan gedirsə, artıq ard-arda neçə belə bizə qarşı heç gizlətmədikləri şəkildə bir baskı yapmaq cəhdləri edilir. O cümlədən təəssüf ki, insan ölümü hesabına vurulmuş təyyarə bir örnəyi idi. İndi də bu hadisə Yekaterinburqda. Amma ümumiyyətlə Rusiyanın Azərbaycana olan münasibəti, eləcə də İranın yeri gəlmişkən belə ikilidir. Bir yandan Azərbaycana ehtiyacı var, özü çox var və bunu bilir. O bir yandan elə bunu bildiyinə görə də çox acıqlı davranır. Açıq Azərbaycana qarşı bir şey deyə bilmir. Məsələn, Ukraynanın örnəyi verildi. Ukrayna tamam başqa. Ukraynaya çox açıq, mənfi, düşmən münasibəti bəsləyir. Azərbaycanın bunun heç birisini bildirmir. Dost kimi davranmaya çalışır sanki. Amma yenə də o problemlər qalır. Buna siyasəti, akademik ədəbiyyatda bunun İngilizcəsi şeydir, calculated ambivalence. Yəni hesablanmış ikiyə bölünmüşlük. Bu rasional mövqedir. Bu qərarsızlıq deyil. Bir yandan sən bilirsən ki, bu ölkəyə ehtiyacım var. Bundan ticarət etməliyəm, bunun üzərindən tranzit etməliyəm, bunu müttəfiqlərin, qurduğum müttəfiq münasibətlərindən yararlanmalıyam. Azərbaycan bu baxımdan, baxın, Türkiyəsi olsun, Pakistan olsun, İsrail olsun, Britaniyası olsun, indi prezidentin Çinə son dövlət səfərindən sonra Çini də buraya əlavə eləmək olar. Çox geniş şaxəli şəbəkə müttəfiqlik münasibətləri, strateji əməkdaşlıq münasibətləri qura bilib ki, bölgədə başqa bir ölkə yoxdur ki, belə bir münasibətləri qura bilsin. Və bu münasibətlərdən yararlanmaq istəyənlər də var, o cümlədən Rusiya. Amma elə bu faktın özü, onun həmin o Rus rəhbərliyinə məlumluğu onlara belə bir sanki əziyyət verir. Çünki Azərbaycanla hesablaşmaq ehtiyacını həzm edə bilmirlər. Amma təkrar edirəm, məsələn, Ukraynaya qarşı etdiklərini də edə bilmirlər. Ukraynaya qarşı açıq düşmənçilik. Bəs niyə onu açıq eləmirlər? Eləyə bilmirlər. Bəs dediyim bir çox səbəblərdən. Çünki bir, Azərbaycana çox ehtiyacları var. Şərq, qərb, şimal, cənub, mən yalnız tranzit koridorlar deməm, sırf yerləşməyə görə. İran da, Rusiya da yeri gəlmişkən Azərbaycana çox da dost münasibət bəsləmədən, amma açıq düşmənçilik də etməyə çəkinirlər. Daha çox Azərbaycanın özləri arasında keçmiş imperiya atalətinə uyğun bufer zonası kimi baxmaya çalışırlar. Eyni zamanda biri Azərbaycana girsə, o biri müdaxilə etmə ehtiyacı da duyur. O zaman bura Türkiyə ilə də qarşılaşmalı olacaqlar. Başqa bizim müttəfiqlərimizlə qarşılaşmalı olacaq. Yəni, Azərbaycan belə bir rahat tikə deyil. Həm də nəzərə alınır da xarici kapital da var. Heç şübhəsiz. Yəni, bunu bütün bu faktların məlumluğu onlara bu belə bir, ona deyirlər, o hesablanmış ikiyə bölünmüşlük. Bir yandan istəmirlər bizi. O bir yandan bizə ehtiyacları var. Və bu situasiyanın, bu vəziyyətin anlaşılması onlar üçün problemdir. Amma o problemi çözə bilmirlər. Elkin müəllim, üzr istəyirəm. Ola bilərmi ki, yenə nəsə istəyiblər? Məsələn, qazla bağlı.
bunu bağlama və yaxud da Avropa ilə bunu eləməsin Azərbaycan. Azərbaycan öz müstəqil siyasətini yeridib və bu onların xoşlarına gəlir. Biz ola bilər, amma siz mən onu deyə bilməyəcəm. Aha. Çünki fərziyyələr çox olur. Elə artıq burada çox danışılır. Bax, Azərbaycan deyim, müstəqil xarici siyasəti, son müharibədə qələbəsi. Bax, indi görürsünüz, özdə mən elə belə İranı da indi unutmayaq da, oradan çox açıq təhdidlər gəlib bizə. 2016-cı il aprel döyüşlərində Rusiya bizə necə təhdid elədi? Donanmasını gətirmədimi? Bizim ərazi sularımıza yaxınlaşdırmadımı? Dağıstanda diviziyasını deməli, hərbi hazırlıq vəziyyətinə gətirmədimi? Zəngilər olmadımı bizim rəhbərliyə? Hamısı nə üçündür? Bizim ordumuzun deməli, hücumunu dayandırmaq məqsədilə. Bizə baskı edildi. İran nə elədi 2020-ci ildəki müharibədən sonra? Sərhədlərimizə qoşun çəkdi 100 minlik. Təlim keçirildi bizlə razılaşdırmadan. Hərbi savaş uçaqları onların bizim sərhəd zolağı boyu uçdu ki, bizim görək radarların yerləşməsini müəyyən etsin. Bunlar heç birisi dost münasibət deyil. Bunlar o baxımdan indi açıq düşmənçilik də olmasa, amma açıq dostluq da deyil. Ona görə dediyim kimi bu hesablanmış ikiyə bölünmüşlük anlayışı tam uyğun gəlir Rusiyanın da, İranın da Azərbaycana münasibətini təsvir etmək. Konkret səbəblər, detallı münasibətlər. Onun bildiklərimiz var, bilmədiklərimiz var. Əlbəttə. Bildiklərimizin arasında da sübut edə bilməyəcəklərimiz var. Çünki hüquqşünasların arasında hüquqşünaslar bunu çox yaxşı bilir. Çünki xüsusilə məhkəmə prosesində iştirak edən hüquqşünaslar. Ola ki, önəmli olan bildiyimiz deyil, önəmli olan sübut edə biləcəyimizdir. Ona görə də sübut edə bilmədiyin faktı məhkəməyə aparmırsan. Məhkəmə demişkən, burada artıq bir kəlmədə ona toxunum, o əməliyyatın sırf hüquqi qiyməti baxımından. Çünki bilirsiniz, indi görüntü bəzən çox aydın ola bilir və orada bir neçə təməl prinsip və normalar pozulub. Çünki əməliyyat axtarış qaydaları aşağı-yuxarı Rusiyada da, bizdə də, eləcə də başqa unifikasiya gedir, eynidir. Yəni, məhkəmə qərarını almadan, əsaslı şübhələrin olmadan sən belə əməliyyat keçirə bilməzsin. Bu bir. Orada özəl ərazi, özəl mülkiyyətdə olan ərazi idi. Onu da məhkəmə qərarı olmadan ora soxula bilməzdin. Orada müqavimət olmayıb, silah işlənilməyib. Yəni, gücün tətbiqinə əsas verə biləcək heç bir davranış olmayıb oradakı Azərbaycanlılar tərəfindən. Ayrıca, məhkəmə qərarı olmadan özəl mülkiyyətin ərazisinə girmək yalnız o zaman cəza sayıla bilər ki, oradakı cinayət sübutu üçün önəmli olan faktların məhv olunacağına əsaslı şübhə var. O da olmayıb belə bir amil. Şəxslərin məhkəmə qərarı olmadan tutulmasına da dair tələblər var. Əgər sən cinayət başında onu tutursansa, əlbində məsələdir ki, məhkəməyə qaçıb vaxt itirməyəcəksən. Yaxud cinayətin baş verməsindən çox uzun zaman keçibsə, başqa bir cinayətin qarşısı alınması və yaxud o cinayət törədilməkdə şübhəli bilinən şəxsin deməli, əməliyyat axtarış orqanlarından yayınması, qaçıb getməsi üçün əsaslı şübhələr varsa, yəni bütün bunlar hüquqşünaslar bilir. Mən bunu izləyiciləri və sizi yormaq istəmirəm. Bir tek o görüntüdə artıq görünüz bir neçə paket, böyük bir pozuntular var. Və mən o fikirlə heç şübhə razıyam da demək, indi bir halda ki, məndən əvvəl söyləndi, mən bunu deməyə borcluyum. Mən Rasim bəylə, Aqil bəylə razıyam ki, bu sıradan bir hüquq mühafizə orqanlarının özbaşınalığı deyil. Özbaşınalığı ola bilir, bütün ölkələrdə onun əlamətləri var və siyasətdə də, elə bəzən hüquqda da, bəzi sahələrində atributiv məntiq deyilən bir yanaşma var. Yəni, ola bilsin, rəhbərliyin nədənsə xəbəri olmur, amma atributiv məntiq nə deyir? Atributiv məntiq onu deyir ki, yalnız elə sənin tutduğun vəzifəyə görə sən bunu bilməliydin və bilməməyin sənə o məsuliyyət üçün əsas yaradır. Amma mən dediyim kimi, burada bilməmək söhbəti yox. Burada birbaşa göstərişdir və özdə nəinki orada əməliyyat keçirmək, əməliyyatı məhz bu cür keçirmək, amansızlıqla keçirmək yuxarıdan verilmiş bir göstərişdir. Bizdəki ruslar ki, artıq neçə əsr burada yaşayırlar da, 18-ci əsrin sonlarında, 19-cu əsrindən, yəni həmin o Malakanlar, Staraverlər, hansılar ki, onlar bura gəldilər, məskunlaşdılar, burada yerli əhali ilə tam uyğun bir ahəng şəkildə yaşadılar və bugünə qədər də yaşayırlar, onların nəsilləri davam edir. O gün ki, biz Azərbaycanlı buradakı rusları
heç bir başqa Azərbaycan xalqının digər etnik qruplarından ayırmır. O Heç bizim vətəndaşlardır. Bəli. Ona görə başqa yerlərdə olduğundan fərqli olar. Məsələn, hardasa Baltik ölkələrində, harda ki, məsələn, 2-ci Dünya müharibəsindən sonra Sovet qoşunları ilə ora gətirilmiş, yerləşdirilmiş və yerli əhalidə qıcıq doğuran ruslar deyil bizdəki ruslar. Bizdəki ruslar doğma ruslardır, çoxdan burada yaşayan, bura onların vətənidir. Amma Rusiya ilə bağlı burada bir məsələ var. Elə ona görə də mən həmişə demişəm ki, Rusiyanın buradakı ruslara himayədarlıq etmək mənəvi haqqı yoxdur. Çünki bu o ruslardır ki, Rusiyada qovulurdu. Onların inancına görə 17-ci yüzillikdə Nikon kilsə islahatını qəbul etməkdən imtina etdiklərinə görə təqib olunurdular. Onların evləri yandırılırdı. Onlar özləri öldürülürdü. Onlar Rusiyanın mərkəzi vilayətlərindən qovulurdu. Buralara indi gəlib pənah tapdılar, yaşadılar. Necə deyirlər, burada onların o baxımdan vətəni oldu. Amma Rusiya hərdən bir buradakı ruslara sanki bir himayədarlıq etmək və yaxud qayğı göstərmək kimi oradakı çağırışlar tamamilə rədd olunması çağırışlardır. Yeri gəlmişkən Rus Pravoslav kilsəsi bilirsiniz nə vaxt rəsmən bağışladı özdə Malakanları. 1970 xatırlamıram neçənci ildə. Bəli, bəli. 300 il sonra. Təxminən, hə. 300 il sonra Rus Pravoslav kilsəsi buradakı rusları inanışlarına görə bağışladı, yenə deyirəm. Dırnaq içində deyiləsi bir söz. Nə günah işlədilər ki, biraz fərqli cür xat çevirirlər. 3 barmaqla yox, 2 barmaqla. Kilsənin ətrafında başqa istiqamətdə deməli, onların bir neçə belə bir ayinləri, ritualları var. Mən çox üzr istəyirəm, bu mövzu sizin üçün ağırlıdır, toxundum, amma demək istədiyim odur ki, o tərəfdən, hətta belə məsələlərdə Azərbaycana ünvanlanmış şantajları gələndə Azərbaycanın çox aydın cavabları var ona veriləsi. Yəni, bax, o təyyarə vurulanda da eyni ssenariydə bir xəbərimiz olmayıb, yuxarıdan göstəriş olmayıb, yerdəki kimsə çəf eləyib, öz başınalıq eləyib. Yəni, əgər Rusiya özü haqqında belə təsəvvür yaratmaq istəyirsə, bu Rusiya üçün bir cür problemdir. Çünki belə çıxır ki, ölkə idarə olmaz hala gəlir, yerli hakimiyyət, mərkəzi hakimiyyətə tabi olmayır. Bilmirəm, niyə özü haqqında belə bir imaj yaratmaq istəsin ki, məncə ağlıma batmır o. İkinci halda bu bizi ümumiyyətlə maraqlandırmamalıdır. Rusiya necə idarə olunur, idarə oluna bilirmi, yerlərdə mafyoz qruplar mı var, yoxsa hansısa regional liderlər var, Kremlə meydan oxumaya çalışır. Biz beynəlxalq münasibətlərdə bu amillərin heç birisi nəzərə alınmır. Dövlət suveren dövlətdir, onun legitim hökuməti var, onun başçısı prezident Putindir. Bizim ona suallarımız var. Bizim Yekaterinburgdakı hüquq mühafizə orqanlarından nə işimiz var bizim? Onu özü cəzalandırmalıdır. Bizim suveren hüquqlarımız ora qədər yayılmır. Amma beynəlxalq münasibətlərdə, bizim vətəndaşlara qarşı olan münasibətdə, hətta bizim vətəndaş olmasa belə, Rusiya vətəndaşı olan soydaşlarımızla bağlı münasibətdə bizim sorğulama hüququmuz var. Özü çox haqlı suallar da veririk, haqlı da iradlar ünvanlayırıq. Məhz mərkəzi hakimiyyətdə. Çünki oradan, dediyim o atributiv məntiq deyilən bir şey var. Məsuliyyət onların üzərindədir. Bu baxımdan bütün bu söhbətlər ki, xəbəri olub, olmayıb, bəlkə konkret araşdırma üçün maraqlıdır. Publisistik, istintaq işinin aparılması üçün, yaxud bu haqda sonra publistik hekayə yazılmaq üçün dövlətlər arası münasibətlər belə qurulmur. Xəbərin oldu, olmadı, bu hadisə baş verib, onun cavabını vermək. Olar mı vaxtımız var? Buyurun Erkin bəy, buyurun. İndi mən Mixail Yuriçin narahatlığını anlayıram, amma mən istəyirəm ki, bütün biz Azərbaycan siyasətçiləri, deputatları, jurnalistlər, cəmiyyət olan. Əslində biz buradakı rusları müzakirəyə çıxarmamalıyıq və o hadisələrdə baş verənlərlə əlaqələndirməməliyik. Buradakı ruslar bizim ruslardır, bizim vətəndaşlardır və az öncə də söylədiyim kimi bura onların vətənidir. Əlbəttə. Yəni biz Rusiyada Azərbaycanlıların başına bu oyunlar gəlir deyə ruslar burada özünü narahat hiss eləməlidir ki, bir şey yoxdur. Bu bizim vətəndaşlar, bütün digər etnik qruplar kimi, özləri başqa Baltik ölkələrindən fərqli olaraq buradakı ruslar inteqrasiya olunublar. Dövlət dilini bilirlər, orduda xidmət edirlər, dövlət aparatında, hər yerdə varlar. Bəli. Biz heç vaxt öz vətəndaşlarımız, necə ki Rusiyada öz vətəndaşımızı tək buraxmırıq, başına gələn işlərə görə Rusiyadan cavab tələb edirik. Bəli, bəli. Necə də burada öz ərazimizdir və dünyanın hər yerində.
etnik mənsubiyyətdən asılı olaraq bütün vətəndaşlarımıza sahib çıxmalıyıq dövlət olaraq. Və çıxırıq da. Ona görə məsələn mən hiss edirəm yavaş-yavaş sanki mövzu o tərəfə sürüşür ki, gör burada Yox. qətiyyən bu çox yanlış bir Bəli, İlkin müəllim, təqdimatdır. Bu əvəz çox çıxma dəqiq. bizim yolumuz deyil Heç vaxt biz çıxmamışıq. və elə də olmayacaq. O ittihamlar güman ki də, misal tutaq ki, Tələm-tələsi hazırlanmış. Ya tutaq ki, bax o cinayətlər hardasa var, əsaslı şübhələr falan. Axı şübhəli şəxslərlə belə davranmazlar. Yəni prosessual qanunvericilik var. Yəni biz boş yerə siyasiləşdirmirik. Biz siyasiləşdiririk əslində və doğru da edirik. Biz sırf Peskov dedi ki, hüquq mühafizə orqanlarının işi demarş Demarşın əsas deyil. Orqanları öz işini qanunla görmüş olsaydı, təbii ki, bu mövzu da müzakirə o qədər olub ki, Azərbaycan vətəndaşları da Rusiyada həbs olunub, Rusiya vətəndaşları Azərbaycanda həbs olunub, məhkəməyə qədər gedib çıxan olub, mübadilə ekstradisiya elindən olunub, qarşılıqlı olaraq onlarınki orada, bizimki burada həbsdə yatanlar var. Yəni cinayət edib başqa ölkəyə qaçanlar, yəni bu rutindir. Mühafizə orqanları işinin, o cümlədən beynəlxalq əməkdaşlığının çərçivə sənədləri var. Həm dövlətlər arası anlaşmalar var. Özü bizim Rusiya ilə bu anlaşmamız çox qədimdəndir. Prokurorluq olsun, daxili işlər olsun, hətta xüsusi xidmətlər olsun. Bütün bunlar, bütün həm də 30 il MDB ərzində daxilində bu məsələlər tənzimlənibdir. Bu məsələ, bunu Peskov bəhanə eləyir əslində. Bizim hüquq mühafizə orqanlarına əslində bu çox aşağı bir səviyyəli bir irad olardı biz desəydik ki, niyə oradakı hüquq mühafizə orqanları belədir. Onu əlbəttə ki, əsas götürərək biz Rusiyadakı siyasi rəhbərliyin davranışını sorğulayırıq ki, Bəli. niyə bir, siz ora nəzarət edə bilmirsiniz, əgər dediyiniz kimi güya orada özbaşınalıq baş verir. Özbaşınalıqdırsa niyə zamanında Azərbaycanı qane edə biləcək cavab vermədiniz ki, söz də vermədiniz ki, araşdırılacaq, deməli cəzalandırılacaq bütün orada günahı olan kəslər və Aqil bəyin dediyi kimi siyasi rəhbərlikdən ən azı daxili işlər naziri və s. siyasi məsuliyyət daşıyacaq. Yəni bütün bunlar olmadıqca və yığıldıqca bunun da üzərinə təyyarəmizin də vurulmasından bu yana hələ açıq suallar qaldıqca və vitse-spiker səviyyəsində belə həqarətli münasibət görəndən sonra yaxşı biz demarş eləyirik. Siz niyə demarş elədiniz ki, vitse-spikerə nə düşmüşdü onu yozsun? Nə onun sahəsi deyil, nə hüquqşünas deyil, nə nəsə o jurnalist idi. Jurnalist deyil, amma komitə sədri də deyil də, yəni hüquq mühafizə orqanlarının işi üzrə. Tamamilə başqa bir sahədir. Siz oradan indi olar ki, belə görün. Təkrar edirəm. Birincisi mən inanmıram ona. İkincisi belə şeylər olmuş olsaydı belə bunun yolu var, qanun bunu adam yaşayır da çağır, müəllim işləyir özdə. Əməliyyat axtarış haqqında qanunvericiliyi var, cinayət prosessual qanunvericiliyi var. Bu lap 90-cı ildə olsa indi niyə xəbər tutursuz? Qaydaları var, saxlanmanın qaydaları var. Müqavimət göstəriləcəksə necə saxlanmalıdır? 30 ildən sonra xəbər tutubdu ki, bunlar bunu eləyiblər. Yaxşı o bir gəmiləri, sualtı gəmiləri batmışdı. Kursk gəmisini deyirsiniz. Niyə onlar qoymuşlar bu yazıları? Yəqin ki, onu da onlar eləyiblər. Mən istəyərdim Mixail Milleviçdən soruşaq. Bu hüquq mühafizə orqanının başqa hüquq mühafizə bildiriləsi bir irad deyil. Mən də bir söz deyim. Bu çox qısaca ilk çox xahiş edirəm vaxtınızı. Necə ki dedim, buradakı ruslar Bəli. Yəni zaşit alət olmamalıdır. Oradakı Azərbaycanlılar da alət. Bu iki dövlət arasında olan bir münasibət. Nə buradakı ruslarla əlaqəlidir, nə də ki oradakı Azərbaycanlılarla əlaqəlidir. Həm də görüntü odur ki, yendirəm, ziyanı bizim soydaşlar çəkir orada. Amma bu iki dövlət arasında geopolitik bir gərginliyin artdığı bir fonda yaranmış bir epizodlardan biridir. Və biz indi irad bildirmirik Rusiya. Biz illərdir Rusiyaya irad bildiririk. Əlbəttə. Sadəcə getdikcə də artdığını görəndə artıq məcbur olub iradların kəskinliyi də artsın. Yoxsa ki o problemlər həll olunsaydı, o zaman yığılmasaydı, onlara bir diplomatik və beynəlxalq hüquqda tələb olunan şəkildə cavab verilsəydi, nə bu proqrama ehtiyac olardı, nə biz burada bu söhbəti edərdik.